Dövlət Sərhəd Xidmətinin hərbi arsenalı müasir silahlarla daha da zənginləşdirilir və silahlanmaya yeni pilotsuz uçuş aparatları daxil edilir. Müharibə vaxtında möhtərəm cənab prezident, tankların tətbiqi ilə əlaqədar çəkilişlər aparılmışdır. Sağ hissədə isə hal-hazırda partlayış və küçüş yata bilir. Görsəniz və burada 3 dəqiqə ərzində gördüyünüz kimi tor sistemi qarajın içində elədir ki, var cənab prezident. Və burada onların bir çox raket komplekslərini, S-300 sistemlərini, SCAD raket komplekslərini, onlar Boradiz kənd istiqamətində əks hücum həmləsi etmə niyyətində olub da, paroqlar tərəfindən 2 saat ərzində onları 14 tankı məhv edilir. Və bu çəkilişlərdə o tankların məhv edilməsi vardır. Və təqribən 10-12 tankı da düşmən qoyub qaçmışdır. Onların da özləri də bunu itiraf etmək. Elədir ki, var cənab prezident. Bu S-300-ün vurulmasıydı. Arıqların vurma qabiliyyəti 97% cənabdır. Hər 100 hədəfə. Bu da dağın başı. Şükürəfəz partası. Cənab prezident, verdiyiniz tapşırıqlarınızı. Bəli, cənab prezident. Ən yüksək nöqtədə 2290 Azərbaycan sənədçiləri yerləşmişdir. Yeni hərbi hissədə xidməti yüksək səviyyədə aparmaq üçün bütün şərait var. 44 günlük vətən müharibəsi zamanı Azərbaycan ordusu torpaqlarımızı işğaldan azad etməklə eyni zamanda dövlət sərhədinin bərpası kimi çox mühüm bir missiyanı icra etdi. Cənab prezident, bu isə növbəti qayğınızın təzahürüdür. Bu maşınlar yeni alınmışdır sizin verdiyiniz göstərişlər üzrə və bizim çevik heyətimizə təqdim olunmuşdur. Möhtərəm cənab prezident, sizin verdiyiniz xüsusi göstərişin icrası üzrə 44 günlük Vətən müharibəsinin ən iti sürətli hücumu məhz bu ərazidən başlanmışdır. Silahlı qüvvələrimizin tərkib hissəsi kimi Dövlət Sərhəd Xidmətinin şəxsi heyəti də yüksək peşəkarlıqla düşmənə sarsıdıcı zərbələr endirdi və onu torpaqlarımızdan qovdu. Cəbrayıl rayonunda Dövlət Sərhəd Xidmətinin hərbi hissəsinin açılışı həm də xüsusi rəmzi məna daşıyır. İşğaldan azad olunan ərazilərdə bu cür hərbi hissələrin yaradılması eyni zamanda Azərbaycanın qüdrətini göstərir.